hətta bunların sırasında keçmiş nazirlər də var, sayt rəhbərlər də var ki, İsfəndiyar Vahabzadiyə qarşı bir bu arada hücum sərgiləyirlər. Bunu necə qarşılayırsınız? Bilirsiniz, mən İsfəndiyar Vahabzadənin dediklərində bir təhlükə görürəm ki, o kifayət qədər böyük məktəb keçmiş bir diplomatdır. SSR-i vaxtından və bu cür məktəb keçmiş diplomatın o cür ifadələr işlətməsi doğru deyildi. Jirinovskini tənqid edən, ən sərt ifadələrlə tənqid edən. Bəli, bugün Jirinovski Azərbaycan xalqını oyun adlandırıb, təhqir edib, Azərbaycan xalqının atributlarına dil uzadıb, Azərbaycanı həmişə təhqir etməkdə təhqir edir Rusiyanı da, Türkiyəni də. Və cavabını da alır, cavabını da ən sərt şəkildə, amma biraz mədəni şəkildə verməli. Yəni, insanın şəxsiyyətini və bütün bir xalqı təhqir etmək olmaz. Bu, ən azından bunu, deyək ki, adi bir insan etsə, başa düşülərdir. Amma mənə belə gəlir ki, amma Jirinovskada etsə, adi bir insan deyil. Yox, bir partiya sədridir, Azərbaycan xalqının da qoyun adlandırmışdır. Bəli, bəli, indi bu biraz, indi o qoyun adlandırmışdır, bax da cavabı da verildi, verilir və Azərbaycan xalqı da onu söydü, təbii ki. Amma belə ciddi bir şəxs cavab verməz ona. Bu yaxınlarda oldu və onun da cavabı ilə öz dilində verildi. Amma, yəni, biraz Vahabzadənin dediyi, daha biraz elə bil ki, bütün xalqı ona görə eləmək düzgün deyil. Yəni, bu, bizə bir xalq kimi düzgün yanaşılmır da. Amma əslində, Jirinovski kimdir ki? Jirinovski klonluqla məşğuldur da. Bu, klonluqla məşğuldur və bu insana nə desən yaraşır, boynuna bir kleymə asmaq lazımdır. Və mən düşünürəm ki, bugün Jirinovski kimi insanlar Rusiyada xidmət eləmir, heç Putin'da xidmət eləmir. O, Rusiya xalqının başını həmişə aşağı eləyir. Və Jirinovski kimlər Rusiya xalqını təhqir etdir? Amma özür istəyirəm, əksər deputatlar, partiya sədrləri Jirinovskinin dediklərini Putinin elədikləri deyirlər. Yəni, bunu deputatlar tək demir, bunu yalnız Azərbaycanlılar demir, bunu bütün dünya deyir ki, bəzən Putin Jirinovskinin dili ilə danışır. Amma mən sizə deyim ki, Jirinovski çox məsələləri deyə bilir, amma onun dediklərinin çoxu həqiqət olmur. Jirinovski həmişə bu şəkildə siyasət aparıb və təbii ki, hər bir ölkənin bu cür klonlara ehtiyacı var. Sözünü onunla dedizdirir. Amma bu demək deyil ki, sən o sözünü dedizdirən alan gidip hədəf almamsan. Bugün Azərbaycanda da insanlar var ki, onun diliyle nəsə dedizdirilir. Yəni, bu dünyada qəbul olmuş haqqdır. Məsələn, Amerikanın özündə elə adamlar var ki, onun diliyle nələrsə ki, məsələn, çatdırırlar. Amma bu demək deyil ki, sən ona görə də götürüb bütün xalqı. Amma əslində, yəni, Vahabzadə də orada böyük bir qəbahət etməyib ki, əslində, birincisi Vahabzadənin dövlət qarşısında bir rəsmi şəxs deyil. Bəli. O rəsmi şəxs olub, indi rəsmi şəxs deyil və o dediyi məsələlərə görə özü fərqli olaraq məsuliyyət daşır. Azərbaycan dövləti onun dediyinə görə niyə məsuliyyət daşımalıdır ki? Və Rusiyanın, və mən orada gördüm ki, demək ki, Jirinovski deyir ki, mən Azərbaycan prezidentinə müraciət edəcəm ki, demək ki, onu həbs etsinlər və Rusiyaya göndərsinlər, o cəzasını Rusiyada çəksin. Sən qulağının dibini görərsən. Birincisi, kim olur olsun, Vahabzadə olsun, laq belə Azərbaycanda ən çox xoşumuza gəlməyən bir adam olsun. İnsan öz vətəndaşını həbs edib başqa ölkəyə verməz. Elə belə şeydən. Bu ölkənin baş ucalığı ola bilməz. İkincisi, Vahabzadənin həbs olunması üçün əsas da yoxdur. Yəni, bugündə Rusiyanın, əgər baxsınlar, məsələn, Salavyovun verilişini. Bəli. Salavyovun verilişinə baxsınlar, sonra orada birinci kanalda da bir nəfər var, o familiyası adı yadından çıxdı. O da o şəraiti yaradır və Rusiyada nə qədər siyasətçilər var ki, deputatlar var ki, Azərbaycanı az qala məhv eləmək, Azərbaycana nüvə bombası atmaq, Azərbaycan xalqını məhv eləmək, nə bilim, nəsə ağızlarından nə gərək danışırlar. Düz dedi, belə də eybəcək şəkildə təhqir ifadələri işlətməsələr də, amma sözün arxasında elə ondan da böyük mənalar dayanır. Amma onların kim başını kəsib, onların kim qulağını kəsib, onların kim həbs eləyib Azərbaycana göndərib və yaxud onların fəaliyyətini heç vaxtı da Rusiya dövləti pisləməyib.